das olan dünyası sen. Anam ol, anası sana Azerbaycan. Ömrümün menası sen. Kardeş olur dünyası sen. Anam ol, anası sen Azerbaycan. Bu
yol haqqın yoludur, ağrı acı savruldu, həqiqətin yoludur, həqiqətə qovuşdu. Müqəddəs məktəb seçdim, özünü oda attı, oddan alovdan keçdi, xalqın dağda çatdı, müstəqillik memarı, firavan həyat durdu. Vətən, torpaq, millət, xalq rəzalətdən qurtuldu. Tanrı Şah əsər idi, yazanda Heydər yazdı. Müstəqil Azərbaycan, onu da Heydər yazdı. Adın sanın yenilməz bir ordudur. İndi ondan diyar olur, özüsən. Azərbaycan Heydərlərin yurdudur. Gələcəyə baxanların gözüsən. El yolunda qoymusan can, ucalırsan zaman zaman. Hak yolundur, yolun Heydər, alqışsın oldu Heydər. Tamam, el yanında, uzaqdan ilhamam. Biz de çok hoşbəxtik, hoşbəxtik ki, işin bu dövran gəlir. Gedir zaman ileri, ilham lazımlayır, Azərbaycan ileri. Uzaq. Bir sayılı orta məktəbin kollektivinə dərin minnətdarlığımı, təşəkkürümü bildirirəm. İndi isə sözü Uxaq 2 sayılı orta məktəbin şagirdlərinin müstəqilliyimiz haqqında çıxışıyla davam etdirmək üçün onlara verirəm. Buyursun Uxaq kənd 2 sayılı orta məktəbin kollektivi. Abbas Sənəcin müdrik kəlamları yada düşür.
Bizim